Abdullayev. Data Hukuk Mərkəzində SMM kursunu tüketken ben. Hazırda kolumda iki tane proyekt var. Bunlardan bir tanesi Kişmiş Market ve Farmasovis Aptekası. Datanın için Instagram'da görüp kalıp, başta kızıkma sevdim. Ki ağam IT sahasını teklif etken, şu datanın Instagram'ına girip, görüp, atmosferasını görüp, verdiği ustazına bilen danış çıkıp, ki üçün et SMM kursuna yazılmağa giyemem ben. SMM'i tələşmə səbəb Aziz Kerim Xanov Taşkentdə Instagram'da görüp kalıp, şu SMM'də onu səhifəsini görüb, özümdə çün çabağan, çünü bağlanma SMM'nin olduğunu. Prosto özlərimiz, Instagram, Telegram, Facebook, işət bürgən nərsələrimiz bizə nə deyir, resurs boldu da. Şu arkalı bizə pul tap biləmiz. Hazırki zamanı kəsbçədən biri. Xoğub, SMM birinci ayında bizə ictimai tanımaqla da, Instagram, Telegram, Facebook'a da profillerini açış, olan işe upakov getiş, aktual ilanı taxlaş, akkauntunu işe biznes akkauntu ötürüş, profesyonel akkaunt etiş, akkauntunu zəşşət etiş, adamla onu blog, vuzlom etməzlikdən zəşşət etişini örgəndik. Instagram'da profilin upakov getiş, yəni bunu logosunu təlləş. Birinci ayda bizə bulan ataşqarı yenə bloggerçilikini örgəndik. İctimai tanımaqla da işe blog yürütüş, hayati elementlerini, adamla bilən şəhb mülaqat etiş, məsələn, mücaz bilən şəhb mülaqat etiş, polinyan məsələni öyrətib bərdələr. Biz ikinci ayda öyrənib alqan vəzimiz bu content plan, rəqabətçilər təxliyini düzür, strategiya düzür, iyi plus copywriting-lə çünçəyə iyi gəb olur. Content rejanı qısa qılıb ayt adam olsaq, bu, məsələn, birinci gün nau qoyuluşu, ikinci gün nau qoyuluşu, istoriya mı, ya olsa post mı, onlara ideya tapış, həmməsi ketməkətlikində qoyuladın nərsə. Bu prostada özünün özü barıb, məsələn, video alıb, siyom kətib, doğru lenta qoyub əradın və cəməz. Üçüncü ayda biz Pony Target'də öyrəndik, onda Instagram'da, Facebook'da, Google Ads'də Target yakışını öyrəndik. Target bu, yəni, ictimai tanımaqla özündə reklama bəriş. Bir barıb, məsələn, bloggerlə var, pul tələb oturmayacaq, Instagram'da özündə reklama bəriş, yaşını tələb, olan interesləni tələb, özü ətçisi mümkün. Kurs zor oldu, ustazımız Gülxaya Babacanova bizə şu SMM'dəki həm mənərsənə öyrətdilər, həm bilimlərini bərdilər. Çünmə gəlinimizin yenə qaytadan çüntürüb, ərimi, həmməsini oraya çüntürüb bərdələr. Proyektlara toxtaladan bozaq, mənim birinci proyektim bu Kişmiş Market. Onu özüm internetdə, targetdə çıxıb qaldı, şundan görüb, reklama bərgələt, SMM işi gərək deyəni görüb, barıb, özüm gəpləşib, şu proyektə ağanma. Kişmiş Market proyektinə mən özü üçüncü ayımda ağanma, bunda da kurs tüketmə gəlinədik. Bunun çəli İşə öyrənişməlidik, işə öyrənişim səhv qeyinraq oldu. Nəcəndə isə onun içində content plan düzüş, strategiya düzüşləri onca yaxşı özləşdirmək yənədim. Xoğub, işə düşüb, asla-asla təcrübə etib, öyrənib getdim. Xoğub, ikinci proyektim bu, PharmaChoice Aptekası. Bu proyekt bana Aptekə markalı gəldi, Aptekəm aytdı. Şimdi Aptekə, taz Aptekə açıldı Vodnikdə, şunu bir gəpləşik görür, şuna isim üçün gərək dedi. Bağırdım, yaş olduğum ilə gəpləşdim. Yaxşı olursa, yaxşı dedi, planı yaxşı dedi, xoğub dedi, planına gəlişdik, iyi, azı şöyədə işe yoxdur mən. Azı iki sənə vaxtım planı tutdu, nəcəndə isə azanla əbiyyətədən kişmiş işinə bitirsəm, əbiyyətdən ki, onu işinə bir varıb bitirik gələmə. Azı yenə üçüncü proyektdə alış hərəkət etmək, taz asılqan olan klinika, formatçı əsəbdəkəsində yaxşı olursa açatır. Xuda xalasa verdəyim, işi yurtub başlayma. Bir adam şu iki-üç proyekt alışa göç etədi, nəcəndə isə o, həmmə işini öz etədi bir adamın. Onun içində SMM menedjeri var, content plan düzüş gərək, mobilə qrafiya video alış gərək, qrafik dizayner, postlarının dizayn düzüş çıxış gərək. Onun içində dedim ki, ətalan o işlər var. Əgər komanda olsa, 5-6 proyekt asab oladı. Nəcəndə isə işlə bölünüb bərədi, SMM menedjer adlinli oladı. Operator, video montajör adlinli oladı, qrafik dizayner adlinli oladı, target ekonu adam adlinli oladı. Bölünüb bərədi, komanda olub işləsə, SMM şirklə yaxşı oladı, yaxşı nəticə oladı, öz şirkət də oladı. Tez oladı. Həftəlik planım bu, birinci günü Kişmiş Market'ə varıb, yerdə 3-4 günlük planlarını, materiallarını rəsim alıb, video alıb, ona köpü 200 saat vaxtım getsə, bundan çıxıb, Farmasiyos Aptekasına varıb, yerdən darılarını rəsim alıb, video alıb, video işləyib, ona yenə niçik ideyələrinin ətişini görüb, üyə varıb, videoları montaj edib, rəsimlərini düzüb, arkasına fon qoyub, məsələn, lead mətinlərini oylayıb, Yenə bir-iki ətədən işləri var, şəhət aslan günüm ötədir. Mən bu proyektlərə gündə varım mən, nəcəndə isə bir yerdə content plan düzülgən, həmən əsə cəl-cəyinə qoyulgən, bir yerə qaçan bağırılısı, qaçan postlar, rəsim ya video gərək buluşu, qaçan storiesdə çürülüşü gərək bulsa, şu günü varamam, işimi bitirəmək, gedəmək. Gələcəkdəki planlarım,
Az birini bitirgenden ki, Xudo xolasa Toshkentga getib, yana özüm üstümde işləb, kurslara yazılıb, yana bilimlərə ega bolish, yana komanda yığıb, 3-4 proyekt, 5-6 proyektləri alış. Müzik